Salam dostlar, mağlanım uşaq xeyirlik bolsun. Yəni bir maskimiz Koreyanınki, bu sutluqlaydıqan yüz çaplıq. Yəni bu Koreyanın maskisinin tərkibində yət xil oxşumaydıqan sutluqlaydıqan tərkiblər var. Tiyirinizdən nəmligini aşırışqa bək paydalıq. Mən bunu bək yaxşı görüb işildimə. Bu maskini işlətkə vaxtınızda jüvətmişsiniz mı biliyordu. Bu məsələn terisi qurğaqlaş üçün bu maska bek yaxşı. Yan birisiga amdi bazalaylıq mina teran maylıqta munda su tulukulmay qaldıqan munda xata aq göz qarashlar ba. Mayli sizning teringiz qurgaq olsun yoki maylıq olsun. Çoqum su tulukulmasangiz terinin ki hydrate yani şu terinin nemliği aşmağa vaxtı da asan teride mesele. Yan bir tanıştırdığın, özellikle yaxşı görüp işletken yan bir yüz çaplak, bu Korea, bu mu Koreyanın ki New Skin'den kegen Ultimate Snow White maskdaydı. Yani bunun asas rolü terini süzüldürüşte intayın yaxşı rol var. Onun da başka mesela terisi de mındaki kızıl humşuyosu da yapayımız mı? Kızıl kan tumurlar çıkıp kaldıqalla, ya ki terisinin rengi de erkıl dağ ya ki sepkün bala. Muşunu işletse yaxşı ünümge erişkin oldu.